Herkese salam kanalıma hoş gelmişsiniz. Benim adım Mətnədir. Bugün sizlere Long Awaited Study With Me vlogu çəkirəm. Nəhayət ki. Və bugün böyük gündür. Bu vlogu nə paylaşacağım bilmirəm. Böyük ihtimalle bu yaxınlarda deyil. Çünki dünən Paris vlog 1-i paylaşmışam və hələ məncə 2 dənə daha Parisdən vlog paylaşaram. Ondan sonra hazır başqa bir videom yoxdur və bunu paylaşacağım böyük ihtimalle. Amma mən sizə belə deyim. Bugün buradan hətta göstərim. 22 yanvardır və imtahanın zonalarının və tarixinin açıqlandığı gündür. Birinci zonaya və imtahanım 9 martdadır. Tam olaraq 45 gün qalıb buraxılış imtahanına və blok vermirəm. Bilirsinizdir böyük ihtimal, amma yenə də hər videoda soruşanlar olur. Blok imtahanı vermirəm uşaqlar. Sadəcə buraxılış imtahanı verirəm. Düzünü desəm 9-da kimi ciddiyə almadım bu buraxılışı. Onun səbəbi o idi ki, yəni onsuz da universitetə girişimdə çox da ciddi bir təsiri yoxdur. Və onun üçün biraz daha boş buraxmışdım, düzünü demək gərəkərsə. Amma yəni yenə də yaxşı qiymət almaq istəyirəm təbii ki. Hal-hazırda düşündüyüm qədərilə baxın, ən pis vəziyyət deyirəm də, ən pis halları. Arxada da bacıma fikir verməyin. Ən pis hallar budur ki, ingilis dilindən 100 bal alaram. Azərbaycan dilindən maksimum bir dənə mətni səhv eləsəm və o da yəni açıqlıya maksimum götürürəm. 94 bal olsa ki, yaxşıdır hələ ki. Riyaziyyatdan da ki, trigonometrik tənlik düşməsə ki, düşəcək böyük ihtimalla. Bir də xahiş edirəm, açıqlara trapesiya düşməsə hər şey yaxşıdır. Yəni maksimum 2-3 dənə səhv eləyə bilərəm. O da trigonometriya niyə zəhləm gedir? Çünki mən Parisdə olanda o dərsləri keçiblər və bir həftə falan burada olmadım deyə hamısı o vaxt keçildi və mən gəldim gördüm ki, bunlar trigonometriya artıq sökürlər, tikirlər təzədən və mən heç bir anlayışım yoxdur. Nə qədər video izlədim, YouTube'dakı bir müəllimin 5 saatlıq videosunu izləmişəm böyük ihtimalle, yəni analog olmayan bir video idi. Yəni onu da izləmişəm, nə bilim, özüm üçün dimin tapşırıq eləməyə çalışıram. İlklər asandır, amma sonrakilər çox çətinləşir. Bir də başa düşmürəm, yəni nə qədər, bir 5 saatlıq mən bütün trigonometriya zaten baxım, anlamağım biraz qəribə məsələ idi. Onu yavaş-yavaş öyrənsəydim məncə anlayardım və SAT-də trigonometri bu qədər dərin deyil. Orada sadəcə yəni sinus, kosinüsün, tangensin nə olduğu var. Bir də ki, dövrlər məsələsi, radianlar məsələsi var və başqa bir şey yoxdur bu qədər dərin. Ay bilməm, cəm düsturu falan filan. Yəni ki, dəhşət bir şeydir. Mən birinci bloka hazırlaşan dostlarıma həqiqətən çox böyük hörmət edirəm. Bunu da hamısı bilir. Çünki dəhşət bir şeydir, yəni. Riyaziyyat dərsini çox sevirəm. Ən sevdiyim fən riyaziyyatdır, hətta bunu da bilən bilir. Amma yəni həqiqətən trigonometriya biraz dəli bir şeydir. Məncə birinci qrup hazırlaşanların artıq psixoloji cəhətdən dəstəyə ehtiyacı var. Nəysə, bir də bunu da demədən keçməyəcəm. Başlamadan öncə özümə kofe düzəldirdim. Gördüyünüz kimi bu stəkanda düzəltmişəm. Amma başqa stəkanda düzəldirdim. Görünən bir Instagramda mən follow bilirsiniz. Kofeni həmişə hansı stəkanda içirəm. Görünən bir stəkanım var. Ice da olsun da içirəm. Və yəni ya da ki maksimum içinə ice atıram, buz atıram ki şey olsun, biraz soyusun. Nəysə, o stəkanda düzəldirdim. Hazır idi kofe. Əlimi aldım ki, gedim. Stəkanda bir deşik açıldı və həmçinin çartlayanda çartlayanda səs gəlir də, bilirsiniz ki, tam stəkan partladı, çartladı, isti üstünə alır. Birdən-birə ortasında bir şey görəcək ki, burasında bir qırıq var balaca. Kofe tökülür, yuxarıda belə deyil. Son damlasına kimi tökülür, bir də başa düşürsünüz. Bir havuçluq təzdən elədim kofeni. Bütün nə qədər vaxt getdi onu təmizlə falan. Orada da sürüşüsün ayağına batar. Haradadır, bilmirəm. Şu hara qırıb bilmirəm. Şamlarımı yandırıb son hazırlıqlara başlayarkən, son hazırlıqlara edərkən daha doğrusu bugün nə işləyəcək onları deyim sizə. Sabah həm Azərbaycan dili, həm də riyaziyyat hazırlığım var. Riyaziyyatdan düşünün evə nə verilib. Trigonometriyanın nə isə. Və mən gəlib evə əslində, yəni müəllim tutaq ki, səhv eləmirəmsə 6-cı mövzunu vermişdi dimin 2-ci hissəsinə. Mən onun əvvəlkilərində işlədim, yəni birincini işlədim, ikinci işlədim, üçüncü keçmişəm arada. 4-ü işləmişəm falan, yəni işləmişəm. Böyük ihtimalla müəllimə deyəcəm ki, mənə o mövzunu yenidən izah etsin, əgər vaxtı varsa. Nə deyirdim? Biraz ondan şey eləməyim, yaymayayım. Bundan başqa trigonometriyadan başqa ev tapşırığımız olaraq 2 dənə sınaq yazmalıyıq, o da ev tapşırığıdır. Və Azərbaycan dilində müəllim tabesizliyi vermişdi. Yəni cümlə növlərini, əlaqələrini. Cümlə növlərini və onların testini deyirsən tabesizliyi bitirmişəm. Tabesizliyi bitirmişəm. Tabiilik qalıb. Bir də qayda öyrənmək vardı, onu da öyrənmişəm. Yəni kaş öyrənməyib bildiyi çəkərdim. Amma necə çatdıracağım bilmirəm sabah. Nəysə, yaxşı ki öyrənmişəm, elə bir şey yoxdur. Yəni bu qədər, bu qədər. Burada da ikinci şamımızı yandırırıq.
tamamdır. Buradan güzel bir Instagram stories de çıxar əslində. Uşaqlar, Instagramda adım eynidir. Madinaley yazırsınız. Yəni hər yerdə yazsaz eyni addayam. Ona görə follow eləyə bilərsiniz. Çünki oradan izləyənlər mənim nə vaxt Parisə getdiyimi, nə vaxt gəldiyimi, haralara getdiyimi, bugün hardaydım, sabah harda olacağım falan hamısını bilirlər. Yəni xəbəriniz olsun. Sınaqlar bitdi. Yazmadığım çox az sual var idi əslində. İndi yazdığım sınaq 2019-cu ilin 11-ci sinif buraxılışları idi. Məncə buraxılışlar, yəni 21 aprel falan var. Niyə belə oldu bilmirəm. Nəysə. Və 3 sonu var edirsən. 7 aprel biridir, 14 aprel biridir, 21 apreldə biri. Amma bu il bizə 2 sonu veriblər. Nəysə, çox bir bilgim yoxdur. Yazmadığım
bir neçə sual var sadəcə və onların hansı mövzuların olduğunu deyim. Amma mövzularını da səhv deyə bilərəm. Xahiş edirəm, judge eləməyin çünki mövzuların adını o qədər də hakim deyiləm. Deməli, ikincidə, yəni ki, 14 apreldə yazmadığım bir kompleks ədədin arqumentidir. Çünki necə yəni? Kompleks ədədi anladım. Arqument o nə idi? Arqument yəni x-də axı. Hardadır o x? Daha sonra kombinezon falan var. Səhvlərimizdə kombinezon didadı. Və mən biz bu mövzu hələ keçməmişik. Hocam. Daha sonra isə burada bir dənə sual var idi. Bunu yazılmış özümü o qədər qürur duyuram. Yəni əslində çünki bunu da yazmamın tək səbəbi eseydən yazmam idi. Kosinus teoremini qoydum. Nəysə, gözləmirdim çünki yəni gözüm qorxdu. Mən də şəkil səhvdir. Nəysə, daha sonra vektorla bağlı bir sual yazmışam. Bu digərsini axtardıq və onun da səbəbi odur ki, keçməmişik. Sonra bir dənə loqaritm tənlik var idi. Yazmadım. Yəni yaza bilməyəcəyimi bildiyim üçün direkt keçdim onu. Amma loqaritm ödəyəcəydi, dostlar narahat olun. Belə qoyub getməyəcəm. Dedi. Amma açıqlarla hamısını yazdım. Yəni, burada bir dənə bunu yazmamışam. Bir dənə vektor yazmamışam keçməmişik deyə. Bir də loqaritm tənlik yazmamışam. Onu da eləyə bilməyəcəyimi bildiyim üçün. Yoxsa yəni, hamısı düzənli bir şəkildə, yazılı bir şəkildə. Sonra açıqlar falan yazmışam, hər şey yazmışam. Mən ümid edirəm ki, düz yazmışam. Yəni, heç birində elə, ay görəsən düzdürmü falan deməmişəm. Yəni, çox əmin yazmışam. İmtahan da belə düşsə, yəni, mənim bəsimdir də, yəni, çox bir şey istəmirəm. Reklam arası. Əgər mənim kimi trigonometrik tənliklər falan başa düşməyəniniz varsa aranızda, indi bir dənə video göstərirəm, kanalı göstərirəm. O müəllimin izahına baxın. Bu kanaldır və bu da videodur. Müəllim test tapışıqların izahına başlamadan öncə qaydalar izah elədi biraz, yəni düsturlar və əsas məsələlər. Mən də belə dəftərə yazdım, sonra qayda dəftərinə köçərdim. Burada da belə bir dənə düsturumuz var və sonra bir izah eləməyə başladı. Heç bir sualı keçmədən təkrar da izah eləmərəm demədən hamısını izah edir. Birini onun izahına baxıram, birini özümə edirəm və həqiqətən də başa düşdüm hal-hazırda mövzunu.
Bu bitti. İndi isə keçirik Azərbaycanla qalan son 40 sözünü falan yazmağa. Bugünkü video bu kadar iyiydi. Videomu beğendinizse like atmayı, abone olmayı unutmayın. Sonraki vloglarda görüşene dek.